Ömər abi, sənin kaç yaşın var? 9. 9, nə gözəl, nə gözəl. Biz 3 dəfə səndən böyüyük. 2 dəfə, yox, 2 dəfə. Onun sənin yaşındamısınız? Aha, 3 evranda 18 deyilir. Geç, 9 yaşlı uşaqla bir oyun oynuyoruz. Bu nə oyun oynamaq, deblə? Bu nə oyundur? Hey bro, kanala abunə olmağı və bildirişləri aktiv etməyi unutma. Aa, elə ki, çox gözəl, çox gözəl. Deməli, arkadaşlar, benim türk dilim çox yaxşı deyil, çox pisdir də, yəni çox kötüdür. Mən Azeriyim, Bakıdan, Bakıdan. Özünüzü bir dənə təqdim edin, zəhmət olmaz. Hadi geliyor mu? Evet geliyor. Aa, tete koçum, küfür etme. Na. Sen sesin burada geldi, haberim var. Sen orada bağlasan da olur, bununla danışsan da biraz. Onu diyelim de, üst sesini çıkıp eşit. He, küfür yok, tamam abi, küfür yok. Küfür yok tete, eşitin. Tete'ye göre özür dilerim. Tete çok büyük dalba yok. Demeli Tete ne eləyirik? Danış görək. Ne qarasıyıq? Ne eləyəsiyik? Yox, da elə yox. Söyüş söymək. Söyüş söyməsiyik. Nə? Pox yer çıxır. Oy bile birini saldı. Oy bile kişimi saldı. Oyun ne o? Kim? Oy bile üçümü saldı. Xiyar kama da hamanda gəzirlər də, dalba yox. Solda şopa şopa olsun. Yo, pis deyilsən, kimdə o salanım? Güzel İbrahim, bəyəndim. 3-2 işi öldü, çox güzel, çox güzel. Aferin koçum ya, ondan. Araba səsi duyuyorum lan. Abi üstte gözüküyor nerede şey oldu arabanın geçtiği tekerlek işareti de. Ne? Arabanın geçtiği. Görüyorum, adam görüyorum. Anasını yok, anasını toyma davet ediyorum. Aha, vurdu beni. Pis, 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 çok pis. Neredesiniz? Geleyin adam. Saldı beni, gel. Gəliyorlar 3 nəfər. 2-dəyim. Gəl, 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 gəl. Sniper var məndə. Kritsel yox. 4 kimdir? 4. 4. Beni xilas et. Peter, xilas et beni. Sauzda 3 nəfər. Yox, sauzda yox. Sauz istə 3 nəfər. Kim öldü? Sauz istə. Yuxarıdayım, gəl sağ. Gəl tez elə, maşın gəlir. Ooo, gözəl, M4 abi, kırmızı bled. Nə qarsan, üstümdəkiləri yığma. Babat, xoşum gəldi. Bəyəndim. Adam görüyorum. Ateş ediyorlar. Gel, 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 qaldır məni. Qaldır da bled, artist eləmə. 50 isən də mən görüm sən cibimdən nəsə çıxarsan gəlir. Qəşəy, xoşum gəldi, çox güzel. Hərkəz düşdü ya. İkisini saldım. 3-2. İkisini saldım lan. 3-2 verdim bu ya. Vallahi bu güzel oyun. İkisini de alamazdım. 3-2 bile. 3-2 bile. Ama can be hıyar. Gözünde var axı. Yoktu deme tap. Əskərlikdən. Mənə can lazım, can.
verin. Söyüş söyme. Haradasan? Adam var ki orada. Haradasan xiyar? Gəl aynadan. Gəl aynadan çölə, gəl bura. Yandayım. Can ver. Can ver. Can ver. Ay bla, qız paltarı yemişəm. Yox. Can ver. Abi öpürəm bax, bu başqa məsələ. Gözlə, gözlə, gözlə. Yaxşı yerindən. Narahat olma. Prisselin var, sniper var məndə. Prissel ver. 2x mavi ver, naxı. Haradasan? Gedək biri götürək. Nəsə var? Gəl verərsən, gözlə. Burada 2 nəfər öldürmüşəm, üstündən götürməliyəm nəyəsə. O, 8x prisel. 2x prisel. Bu nə qarır? Gəl getdik, 8x priselim var, sən öləyə bilirsin. Sür getdik. Biri götür biri, bir hanı bir. Hə, biri get götür. A, VIP kafe. Adın nə, adın nə, adın, adın nə sənin? Ömər. Ömər, çox gözəl Ömər. Arabaya min. Yox, köfür etmə. Köfür etmə dedim. Küfrə görə üzr istəyirəm. Ha, üzr diləyirəm. Mən tırtırım. Tırtırım yaxşı deyil. Hə. Sana nöqtə qoyuram. Məni burada indirə bilərsən? Tez, nöqtədən nöqtəyə get. Bir dəqiqə durun. Mən dinləyirəm. Tez, sağa sola baxaraq. Dropda bəlkə kimsə var. Gəl saxla, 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 stop. Dropda dropdakı dropu yoxlayaq. Drop boş verin maşın. Sür getdik. Sür getdik onda maşın gəlirsə. Sür. Bir düşdü. Bir düşdü bula. Davay maşın üstünə. Oy, boy, ya, tamam. Düşdüm. Seks olacaq. Nereye düştünüz? Sekas, sekas, sekas. Qəşəng. 500. Qəşəng, sekas. Əl vurma məndə. İstəyirsən zaman da bir şey saxla. Heç nə yox. Bir şey saxla, heç nə yox. Gəl prisel yoxdur burada. Aa, nə gözəl, nə gözəl. Sürün getdi. Dropda heç kim yox. Abi, dalımı koru. Dropda heç kim yox. Güzel arkam var. Gəl getdik, min getdik. Ömər, Ömər bura mindi. Gəl gözlə. Ömər, bilirsən də hara sürmək lazımdır. Tete, min getdik. Hə, Ömərlə gedirik. Gözlə, Tetəni də gözlə, davay gəl. Tete, gəl min getdik. Dəqiqə, hər kəs yarıcı bilir. Ha, buradayıq, gəl, ay, yobunu kərtənkələ. Gözlə, belə. Gəl, sür getdi, uşağı burada qoyaq, gedək. Ay, belə, uşağın həvəsinə bax. Ay, gedə, o qaşı şeydir, minə yonlar, sən nəyə saxla. Sağ, əs! Gözlə, düşdü, çək gözlə. Gözlə. Getdik, gəl, sür, sür. Dayan, ha. Gözlə gəlirəm. Gözlə, gözlə, gözlə. Ay, sür getdik, vuruyorlar, vuruyorlar, sür getdik. Ay, sür... Sıçdı bu. Vuruyorlar, arkadan vuruyorlar. Vur, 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 sür. Oh! Ay, sür getdik arabaya. Sür getdik, sür getdik, sür getdik, sür getdik, sür getdik. Deməli, noxtanı qoyuram, noxtaya gedək. Va bura. Qırmızı noxta. Nə qəşək, xoşum. Ay, dropu boş ver. Ay, sənin dropuna. Ay,
qurtardı hər şey. Davay, uşağı qoy getdik. Uşağı qoy getdik. Sür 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 sür. Sür sür sür. Sür. Əsür. Canım az. Ay sən. Sür getdi, sür getdi. Gəl, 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 özür dilərim, gəl. Gəl, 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 getdik. Siz beni arkadaş olarak ekleyin. Arkadaşlığa ekleyelim, yaxşı. Arkadaşlığa necə ekleyirlər? Sana ben bir şey ekleyeceğim. Yox, yox, şah de, eləmə. Ömər abi, sənin kaç yaşın var? 9, nə gözəl, nə gözəl. Biz 3 dəfə səndən böyüyük. 2 dəfə, yox, 2 dəfə. 18 yaşındamısınız? Aha, 3 oranda o 18 eləyir. Gec, 9 yaşlı uşaqla bir oyun oynayırıq. Bu nə oyun oynamaq, dəblə? Bu nə oyundur, n***? Əlində pekə var. Hə, abi, çox gözəl oynuyorsun 9 yaş üçün. Afərin, yəni, çox gözəl. Tətə, gəl bura. Tətə, gəl bura. Qəndə kubik deyirdi. Nə bilir qəndədir? 8 pirçəl ilə buralarda. 4x-dən əzərin. Sniper, SBD, tez-tez vuran, əsə mənlik. Ah, vururlar ardan sana. Ah, mən də oyunda ondu. Ah, bəndə oyun çox kötü şeylər yapıyor. Nərdələr? Nərdələr? South, South West, SVD. Bax, küfür zad etmə, ha, tete. 9 yaşlı abimizlə oynayırıq, küfür zad etmə. Abimiz, 9 yaş. 9 yaşda, abi. Abi. Abi deyir, abi özündən böyük edir bəlkə, məgər. Haqqı. Kardeş. Qardaş. Bax. Tete. Yox, şoför etmə tete. Tete, qapıları ört, arxamızı soğuq aparmasın. Ya, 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 köfür etmə, köfür etmə, köfür etmə. Tete, tete, çox, çox ayıp ya. Çox ayıp ha, çox ayıp. Aşağı iniyorum ha. Çox gözəl oynayırsan, çox qəşəy oynayırsan. Ey, küfür etmə deyirəm, 9 yaş var. Xiyər gədə xiyər, pis-pis şeylər öyrətmə uşağa. 9 yaş var uşağın, psixologiyasını pozma. Allahınə qurban oğlum, sənin ki... Şey, türlərdə gizli söz yoxdur, lə. Hə, çox güzəl. Benim bu tete dostum, gizli dostum, dropa nəzarət ediyor, yəqin ki. Sana gizli bilir miyiz? Yox, yox, yox. Ha, yaxında, yaxında bilə. Gördüm. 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 Bana da göstereyim mi? Abi şey, Vesta, Vesta, Vesta. Ağacın altında, dalında. Ha, Vesta, Vesta, Vesta bak. Gördün ağardıza. Dibinde, dibinde. Ha, Vesta çıkardı. Bir dakika. Bir level helmetim var. İki level armorum var. Başka bir şey. Adamlar gibi. Ne oluyor ya? Gördün lan. Benim ayağım. Evi korumak lazım. Sen ha. Bombom var. Görmürəm xiyarı. 20 saniyə. Digə dat görüm arad. Aa, biz səni qurtarıyoruz gözdə. Aha, soxdum adı. Gəlir, gəlir, gəlir. Öldürmə abimizi.
Yox, öldürmə onu. Abi səni qurtaracağız. Yox, hayır abi. Yaxşı, dən oy bilə. Qoydu yanıma. Qapıdan çıxıb gəlir, öldür onu sonra. Aynadan gəlir. Qəşəy, öldür, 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 öldür. Mənimdir.